Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İran Prezidenti İbrahim Reisinin hayat yoldaşı Cemilə Alamolhalda əri ilə birlikdə qonaq olduğu Venezuela telekanalından birinə müsahibəsində türklərin İranın düşməni adlandırıb. Oxu24.com xəbər verir ki, türklər və moğallar İranın əbədi düşmənləridir. Tarix boyu bu dövlətlər İrana hücum edib. Alamolhalda bildirib. İran prezidentinin xanımının sözləri dərhal sosial şəbəkələrdə geniş rezonans doğurub. Qeyd edək ki, İbrahim Reisi Latin Amerikasında səfərdədir. O, Amerika Birləşmiş Ştatlarının sanksiyalarının təsirini azaltmaq üçün danışıqlar aparır və İran İslam Respublikası üçün yeni müttəfiqlər axtarır.